Salam əziz tamaşaçılar, hər birinizi salamlayırıq. Bir sualım var verilişinin bugünkü qonağı Əlixan Rəcəbovdur. Salamlayırıq. Əleyküm salam. Necəsiz? Sağ ol, yaxşı olasan. Necəsən? Ay sağ ol, necəsən, yaxşıyam. Sənə bir sualım var, hazırsanıza başlayaq. Buyur, buyur. Deyirlər ki, Taliyə Yüzbəyova ustad kimi baxırsınız, bu düzdür. Taliyə Yüzbəy bizim böyük qardaşımızdır. Amma ustad kimi baxmaz. Ustad kimi də baxıram, nəşə baxmıram. Amma mənim bu... böyük qardaşım ustaddır. Oradan dinləmə, daha doğrusu buradan ora Taliyəyə salamlar. Salamlayırıq Taliyəyə. Bu Taliyəyin sizdə olan bir zarafatı idi. Keçək suallarımıza. Hal-hazırdakı vəziyyətdə 5, 6 və daha artıq illərdir ki, başlamışsan, KV-dən başlamışsan kino sahəsinə, həm aktyorluq eləmişsən, hal-hazırda da rejissor kimi fəaliyyət göstərirsən. Özünü aktyor kimi bəyənirsən? Aktyor kimi? Yox, bəyənmirəm. Bəs rejissor kimi? O kimi də bəyənmirəm. Hələ özümü bəyənmirəm. Bəs bəyənməyinə nə lazımdır? Bəyənməyə çox şey lazımdır. Ən azından təhsilim olsaydı əla olardı. Hər dəfə deyirəm və o haqda düşünürəm, amma təhsilim yoxdur. Təhsilim olsa bəlkə də bəyənməyə daha yaxın olardı. Səncə bir çox təhsildən daha yaxşı oynamırsan? Yoxsa bu təvəzzükarlıqdır? O haqda qoy, mən danışmayayım da. Yəni, mən nəşin danışmalıyım o haqda. Əgər kimsə elə fikirləşirsə, okey. Kimsə elə fikirləşmirsə, yenə də okey. Təhsili Azərbaycanda fikirləşirsən, yoxsa xaric? Xaric. Azərbaycan xətrinə deyməsin. Ölkə olaraq, bilmirəm elə. Dəqiqləşdirməmişəm. Harada yaxşı kino təhsili, aktyor təhsili verirlər? Qonşu ölkələrdə, Rusiyada verirlər, Rusiyada var, Türkiyədə də var, Avropada da var və təbii ki, Amerika. Amma hara qismət olsa ora, hələ ki. Xeyirlisi inşallah. İnşallah. Və səni televiziya müsahibələrində, hətta YouTube müsahibələrində çox az-az görürük. Necə bu verilişə qonaq gəldin? Özümüz ki, sən də Kənan. Qıraq adam deyirsən ki. Mən o şey qıraq adamların verilişlərində getmirəm. Bir də arzum var, televiziyada bir dənə proyekt açacağım, amma hələ ki, icazə vermirlər. Verilişlərə, müsahibələrə niyə gedmirsən? Suallar qani eləmir, yoxsa artıq suallar verirlər? Əslində istəmirəm. Bugün sənə görə burada oturmuşam. Sən də deyirəm, sən də şey eləyəcəksən. Sənə görə burada oturmuşam, yaxşı. Gedməməyinin səbəbi, belə deyim, məşhur insan əl çatmaz olmalıdır, yoxsa özünü tam olaraq göstərmək istəmirsən orada? Yox, o hərə bir cürədir. Yox, mən istəmirəm. Sadəcə istəmirəm. Bəs səni sevən insanlar, sənin haqqında maraqlanmaq, bir növ, belə deyim, fanatlar, sənin daxili aləmini, sənin dünyaya baxışını necə bilsin? Var da o qədər, o vaxtı, uşaq vaxtlarımda o qədər müsahibədə olmuşam deyə girsinlər, baxsınlar o vaxtki fikirlərindən. Maraqlana bilərlər və yaxud səhifəm var, yazsınlar, məndən soruşsunlar. Yaxşı, o vaxtki Əlixanla bugünkü Əlixanın fikirləri arasında nə dəyişib? Çox şey dəyişər, çox şey dəyişər. O vaxtda əgər biraz hər şeyə fikir verirdimsə, hər şeyə diqqətlə yanaşırdımsa, misal üçün, söhbət negativdən gedir. Bugün bir o qədər də fikir vermirəm. Yəni, bivec davranırsan? Hə, haradasa, hə, bivec davranırım, çünki vaxt itkisidir. Yaxşı, bu sənin şəxsi həyatından, yəni şəxsi düşüncələrindən, bəs kino sahəsində gördüyün işlər, oynadığın obrazlar, əvvəllər kinoya başqa cür yanaşırdınsa, 5-4 il bundan əvvəl, bugün artıq tamamilə profesional yanaşırsan. 5-4 il əvvəl heç kinonun kilsini bilmirdim, heç bugün də kinonun nınan olsunu bilmirəm, amma kınan iyisini biraz tanıyıram. Yəni, belə deyim ki, bir neçə il bundan əvvəl Əlixan Rəcəbov divarın qarşısına dayandı, telefonla başladı çəkməyə. Həmin Əlixan bir neçə ildən sonra inkişaf elədi, Redə qədər, Ariyə qədər qalxdı. Səncə, kinomuz o qədər yüksəkdir, yoxsa o qədər aşağıdır ki, sən bugün belə deyək, partladırsan? Kinomuz niyə? Yaxşı kinolarımız var və hal-hazırda çəkilənlər də var, prosesdə olanlar da var. Yaxşı kinolarımız var, söhbət... Problem başqa yerdədir. Harada? Problem kadrın az olmağında. Misal üçün, bizdə texniki kadrlar Azərbaycanda ümumiyyətlə azdır. İşıqçısıdır, səs rejissorudur, səs operatorudur, operatorudur və s. beylər. Yəni, o kadrlar azdığından, keyfiyyətli kadrlar azdığından deyə işlər də azdır. Yaxşı, belə deyək. Kifayət qədər bizim operator heyətimizdə var, səs rejissoru olsun, rejissorumuz olsun, müəyyən qədər var.
ki, dünya arenasına çıxa biləcəyi səviyyədə. Amma ki, maddiyyat problemlərinə görə çıxa bilmir. Amma bugün sənin çəkdiyin filmlərdə kadrların bolluğu, dublun sayının artıqlığı və yaxud da azlığı müəyyən dərəcədə hər bir bucaqdan çalışırsan götürməyə. Bunu maddiyyat təmin edir. Sən bu maddiyyatı qazanırsan. Amma elə insanlar var ki, elə yaxşı rejissorlar var ki, onların büdcəsi yetmir bu nə deməyə. O qədər də qazanmıram. Elə rejissorlar var ki, bəli, misal üçün, yaxşı ideyaları var, yaxşı ssenariləri var, amma əfsuslar olsun ki, çəkə bilmirlər, çünki pul ayırmırlar. Bir növ, bəlkə də inanmırlar deyə, bilmirəm, yəni problem çoxdur. Yaxşı, problem sənə çoxdur. Də pul ayırmayıblar. Necə oldu, gəldin, müəyyən dərəcədə sponsorlardan qazandın? Qismət, yəni mən bir gün içində başlamadım ki, bunları eləməyə. Divarın qabağında durub videolar çəkirdim. Yəni pilləkanı sən 4 dənə pilləkan atlanıb qabağa düşmürsən axı düzdür ya bir-bir qalxırsan da var elə elə 2-2 qalxır 3-3 qalxır. Mən də bir-bir qalxdım indi elə qalxıram da görüm hara kimi qalxacağam. Limitsiz büdcən olsa. Hı-hı. Oskarlıq film çəkə bilərsən. Yəni bilirəm ki arzun odur ki Azərbaycana ilk Oskar gətirən bir rejissor olasan ki inşallah da olar. Sən mənim arzumu birinci mən dediyim kimi, istəyərdim ki, ikimizdən biri axır ki, nəyəsə gətirsin. Yəni, talihlə, talih ya mən, ya nəsə gətirək bura. Adımız hansısa siyahıda olsun. Limitsiz büdcəm olsaydı, təbii ki, nəsə eləmək olardı. Limitsiz büdcəm olandan sonra get Hollywoodda yaxşı ssenarist tapırsan, yaxşı operator tapırsan, yaxşı komanda tapırsan, hamısının pulunu versin, işləyirlər və salam. Sən də ged al. Yaxşı belə deyək, Talih Yüzbəyov, sən. Bəs üçlüyüdə üçlüyü olsa, yəni başqa kim olardı orada? Başqa kim olardı? Başqa, yəni, üzdə olanlardan soruşsan, yoxsa üzdə olmayanlardan? Üzdə olan kim? Və olmayan, fərq eləmir. Bizim bir yaxın qardaş var, Vüsal Əhmədzadə. Buradan ona salam yollayıram. Salam yollayıram, Vüsal Əhmədzadə. Və Vüsal bəyin gözəl ideyaları var. Vüsal bəy eləyə bilər, eləyər də, amma tənbəliyinə salıb Vüsal bəy və istəyərdim ki, Vüsal bəy Əhmədzadə bu üçlüyü də olsun. Bəli. Rəqabət olsa, Əlixan Rəcəbov kimə uduzar? Kimə uduzar? Baxır nəyə rəqabətidir? Rejissor baxımından, yəni öz pakleniyə deyə ilə belə, amma Talih və Vüsal Əhmədzadə olmamaq şərti ilə. Uduzma baxımından sən bu şey deyir, bu olimpiya yarışları zada deyir ki, sən uduzasan. Uduzmaq elə bir şey, kino aləmində mənə elə gəlir ki, elə bir şey yoxdur. Var, misal üçün, Tarantino var, var Nolan, Christopher Nolan. Hərəsi ayrı-ayrı şeylər çəkir, ayrı-ayrı janrlarda, ayrı-ayrı kinolar çəkir. Nə o buna uduzur, nə bu onu uduzur. Bu belə şey deyir ki, qol gücü gələk, kim uduzdur, o zəifdir. Elə şey yoxdur. Kinoda elə deyil, kinoda elə işləmir. Yaxşı, sən Tarantino ilə Nolan müqayisə elədin. Yaxşı, bizdə özünü kimlə müqayisə edərsən? Özümü kimlə? Heç kimlə. Ya o deməyə deyir, mən burada şeyəm. Müqayisə olunmaz bir insan kimi. Sadəcə heç kimlə müqayisə eləmirəm. O adam yoxdur. Yox, müqayisə eləmirəm. Müqayisə ümumiyyətlə... Mən sevmirəm kimi bir şeydir, müqayisə. Təkəbbürlülük deyil yəqin ki. Yox, sadəcə sevmirəm. Tarantinodan söhbət açdım. Bildiyim qədər də Tarantino sənin sevimli rejissorlar siyasında başlıca pilələrdə dayanan şəxsdir. Tarantino ilə görüş üçün nələrdən keçərsən? Görüş üçün nələrdən keçərəm? Böyrəyimdən. Yəni, görüşdün, nəyi öyrənmək istəyərsən onunla? Heç yox, söhbət eləyərəm. Yəni, öyrənmək deyəndə ki, əgər belə bir şərait yaransaydısa, hansısa, misal üçün, sonuncu filmini çəkəndə, orada durum. Heç nə eləməyəm, durum, baxım, kofi gətirim ona. O bəs eləyər. Setində olmaq. Hə, o bəs eləyər. Hə, setində olmaq əli olardı, amma həyatın işini bilmək olmaz. Bir gün, inşallah. Bəlkə, hər şey ola bilər, amma bilmirəm. Artıq qısa metrajlı filmlərdən, dram filmlərindən söhbət gedir. Üçünü, dördünü çəkmişsən, bunların içində Luger, Faberge, birincisi də başlamışdı Bakının gündəliyi. Bundan sonra komediya çəkəcəksən inşallah. Səncə, hansı yaşına planlaşdırırsan? Ki, mən bu yaşımda artıq tamamilə hazıram ki. Elə bir fikrim yoxdur. Qismət olsa gələn il bəlkə nəsə çəkdim.
Amma belə tam belə deyim sənə planım var ki, hə, çəkəcəm bu yaşda, bu başda, yox. Gələn mənəvi gücünə olsa, bağlı yoxsa maddiyyatla? Yox, istəkdir. Hər şey istədən asılıdır. İstəsəm sabahdan başlayaram. Sadəcə istəmirəm. İndi istəmirəm. Gələn il bəlkə istədim. Bəlkə istəmədim. Çəkdiyin filmlərin, qısa metrajlı filmlərin, yəni YouTube portalında paylaşırsınız, atlamayan dərəcədə şərhlər gəlir. Elə kommentlər olur ki, orada sizi yəni linçləyirlər, tənqid edirlər, amma düzgün tənqid deyil. Çox kobud və absurd şəkildə ki, bəzi şərhlər yazır ki, filan kinodan götürmüşsünüz, filan kinodan götürüb birləşdirmişsiniz, bunu eləməyə nə var? Eləməyə heç nə yoxdursa eləsinlər. Əvvəllər, bayaq dediyim kimi, əvvəllər əgər biraz sərt reaksiya verirdimsə, hal-hazırda kim nə deyir, deyir ki, mən nə yaxşı eləyəcək, ümumiyyətlə mən olmasın, yəni ümumiyyətlə bizdən yaxşı eləyirsə və yaxud daha yaxşı eləyə bilirsə, bu meydan, bu da şeytan, götür nə istəyirsən elə, çək. Yəni problem deyil. Əvvəllər hə, sərt reaksiya bildirdimsə, hal-hazırda kim nə istəyir eləsin. Deyirsən, oradan götürmüşəm, olsun nə, oradan götürmüşəm. Bayaqları qeyd elədin ki, mənim təhsilim yoxdur. Ola bilər ki, hansısa təhsilli insanlar sırf sənin təhsilin yoxdur deyə çalışırlar ki, o sahədə həmişə səni vursunlar ki, bunun təhsili yoxdur, bu qədər şey deyir. Nə qədər eləyirlərsə, bekardırlar. Aqressiv insanlar ümumiyyətlə özlərinə fikir verməkdənsə çalışırlar, qırağa fikir versinlər və öz boş vaxtlarını qırağa sərf eləyirlər. Bir də özümün sənə şəxsi sualım var. Bilirəm ki, bir gün ərzində bir neçə filmlərə baxırsan. Yəni, Azərbaycan filmlərinə baxmırsan. Baxmıram. Baxmısan yəni. Hansı Azərbaycan aktyor olmaq istəyərdin? Yəni, o sənin, məsələn, Tarantino bugün rejissor kimi idealdırsa, misal üçün... Hikmət Rəhimov. Yox, hal-hazırdakından yox. Sovet dövründə çəkilmiş. Yaşar Nuri. Komedik aktyor, həm dram, bir neçə şey. Məsələn, ondan baxıb həmişə obrazları nəsə öyrənirsən? Baxıb öyrənmək deyəndə ki, hal-hazırda filmlər, yəni yeni filmlər yoxdur onun iştirakı ilə. Yəni, baxdığım hələ oydu. Hansı filmlərdə çəkilibsə, bir çox filmdə baxmışam, amma ən sevdiyim rejissorun, ən sevdiyim filmi Hər Şey Yaxşılığa Doğru. Vaqif Mustafayevin filmidir. Yəni, nə görmüşsə artıq görmüş, yeni bir şey Yaşar Nuri bizə göstərə bilməz, yoxdur hal-hazırda, hətta Allah ona rəhmət eləsin. Ona görə çalışıram, baxım, öyrənim, amma mən, yəni, tamaşaçı kimi baxıram çox vaxt, oturub öyrənə bilmirəm kimi bir şey. Məhz aktorluqdan danışırıqsa, çox vaxt da öyrənə bilmirəm, amma hekayənin özü həmişə maraqlı olur. Yəni, filmdə mən çalışıram hekayəyə baxım. Nə hekayəsi də, harada başladı, hara gedəcək, nə hadisələr baş verəcək, başqa hərəman nə dərəcədə dəyişəcək, nə olacaq? Hikmət Rəhimov qeyd elədin, onunla paralel bir neçə aktorlarımız da var. Adlarını seçə bilərsən? Azər Aydəmir, Rasim Cəfər, Talih, sonra çox da aktor, Elcan, Rəsulov Elcan, bəli, Nicat Rəhimov, yaxşı aktorlarımız var. Hamısı sənin filmlərində oynayan aktorlardır. Hə. Filmlərində oynayıblar deyə yaxşı deyirsən, yoxsa ancaq elə onlardır? Yox, ancaq onlar deyil. Elə aktorlar var ki, oynamayıblar, amma onlar da yaxşıdırlar. Kimlər? Dəyəm görüm, deyəsən, hamını çəkmişəm. Bilmirəm, fikirləşmək lazımdır. Durdun, hamısını çəkmişəm. Ən çox kim istəmişəm, bunları hamısını çəkmişəm. Yəni, Azərbaycanın indiki sferasında, kino sferasında söhbət gedir. Yaxşı aktyor çox az saydadır da, yəni. Azdır. Bəs yaxşı rejissor kimdir sənin üçün? Vaqif Mustafayev. Kinosuna çəkib ona görə, yoxsa? Yox, kinosuna çəkdi, çəkmədi, o yaxşı idi mənə üçün. Niyə? Çünki adam əsl rejissordur, yəni onun niyəsi olmur. Adam rejissordur, adam öz işini bilir, adamın öz dəsti xətti var, adamın çox incə yumor hissi var, həm də ki, düzgün ssenarilər yazıb, düzgün filmlər çəkir. Yaxşı, belə deyim onda. Bayaqlar qeyd elədin ki, mən bəyəndiyim rejissorların ilk pillələrində Tarantino, Christopher Nolan və s. Deyirsən ki, Tarantino'nun setində Tarantino'ya COVID aşımaq istəyirəm. Bəs niyə Azərbaycanda olan Vaqif Mustafayevi sən bəyənirsən, amma onun setində iştirak edəmirsən? Aktor kimi çağırmışdı səni. Amma niyə gedib, belə deyim, onun əlinə baxıb neyisə öyrənmirsən? Kim sənə deyir ki, mən öyrənməmişəm orada? Bir setində iştirak edəmirsən, fəryatda. Ondan əvvəl nə çəkib? Nə çəkib?
Yox, mən sənə sual verirəm də. Nəsə ki, bunda nə var? Mən bilmirəm nəsə ki, mən o rejissoruna maraqlanmıram. Yaxşı-yaxşı fikirləşsin, biləcəksən ki, o vaxtda o filmləri çəkəndə, serialı çəkəndə mən onda lələ olmuşam, uşaq olmuşam. Hı-hı. Mənim heç arzum da yox idi, fikrim də yox idi ki, mən kim olacağım, nə olacağım. Hal-hazırda Vaqif Mustafayev Space-in rejissoru olub bir neçə illərdir. Sonrası direktoru? Direktor olub, direktoru vəzifəsindən azad ediləndən sonra oldu, qayıtdı öz işinə, işində də ki, Fəryadı çəkdi. Fəryada da dəvət elədi, gəldim aktör kimi, baxdım. Yəni, oynadığın obrazlar içində düşünürəm ki, sənin üçün ən uğurlusu, yəni çəkildiyin filmlərdən Vaqif Mustafayevin Fəryad 2-də yəni, verdiyi obraz oldu sənə. Çünki istədiyin rejissor idi və çəkildin o filminə. İstədiyim rejissordu, amma ən uğurlu deyə bilməzdim. Yaxşı, Sovet dövründə yaşasaydın, təxmin olaraq Azərbaycanın kinosunu müəyyən dərəcədə pik vaxtlar yaşayıb. Əlixan həmin vaxtlarda yaşasaydı, bugünkü kimi tarixə düşə bilərdi. Ya, bilmək olmazdı. Əlixan bəlkə o vaxt yaşasaydı, nə bilim, hansısa xəstəlikdən ölərdi. Onu bilmək olmaz. Allahın işidir. Yəni, həmin vaxtlarda Azərbaycanın gözəl vaxtları, belə deyim də, söhbət kino sahəsindən gedir. Böyük rejissorlar, böyük məktəb, böyük aktyorlar. Onların içində təhsilsiz Əlixan baş çıxarda bilərdi. O vaxtı Instagram kimi, TikTok kimi, Facebook və YouTube kimi platforma yox idi və tanınmış olmaq çox çətin idi və ona görə o insanlar populyar olublar öz işlərində, öz sahələrində. Çünki birincisi, onlar istedadlı olublar, ali təhsilli olublar, ikincisi, onlar əvəz olunmaz olublar öz vaxtlarında. Hal-hazırda nə istəsən var, hal-hazırda istənilən insan populyar ola bilər, tanınmış ola bilər və baş çıxara bilər. Çünki hər şey əlvin altındadır. Kamera telefondadır, mikrofon telefondadır. Ssenari yazmaq sənat telefonda yaz. Götür özünü çək, montaj elə telefonda paylaş. Məsələn, nə var ki burada tanınmış olmaq, baş çıxarmaq? Söhbət əgər mən o vaxtı, o dönəmdə, o indiki ağlımdan olsaydım, bilmək olmazdı nə olardı. Bəlkə heç kim mən orada qəbul eləmədi. Yəni, biz olmayan bir şeylərdən danışırıq ki, yenidən həyata gəlsəydiniz, yenə də şey çəkərdiniz kimi bir şeydir. Belə izah edeyim. 90-cı ilə qədər Azərbaycan kinosu, Arşın Malalan, Özür Hazırlıqın yazdığı və s. bir çox dram və komik filmlərimiz olub. Komik filmlərimiz olub, bəyin uğurlanmasına qədər ki, böyük aktyor heyəti, truppası olub. Amma 90-cı ildən sonra tənəzzülat uğradı, müəyyən dərəcədə müharibə falan, artıq maddiyyat, maddi problemlər oldu. Bir neçə ildir ki, belə bir deyim var ki, Azərbaycan kinosu zaman-zaman inkişaf edir. Hətta qeyd olunur ki, sənin Instagram səhifəndə də kommentlərdə qeyd olunur ki, Taliyə Yüzbəyov və Əlixan Rəcəbov Azərbaycan kinosunu inkişaf elətdirir. Və sual? Yəni, Azərbaycan inkişafı. Sizin üzərinizdə düşür, yəni bunu vəzifə kimi hiss edirsiniz? Yox, o yükü olar tamaşaçıların bir qismi... Tamaşaçı sanki sizi yüklüyür. Onların bir qismi elə fikirləşir ki, biz qaldırıq, biz kimi ki qaldıraq. Qaldıranlar var və yaxşı rejissorlarımız da var, hal-hazırda festivallarda bir neçə dəfə uğur qazanıblar. Sarayva festivalı olsun, Rüfət Həsənov yaxud digər festivallar olsun, uğur qazanan rejissorlar var və adımızı qaldıran rejissorlar var. Yəni, o tamaşaçının düşündüyü bir... Necə izah edəyim? Tamaşaçının bir yüküddür, özü atıb Əlixanla Taliyənin üstündə ki, hala, siz inkişaf elətdirin, sizsiz, sizdən başı keçirin, elə deyil. Yəni, biz çox azıq və biz çox balacaq ki, onu inkişaf... Bəlkə də nə vaxtsa nəsə elədik ki, həndə oradan da o... Proqres oldu, amma hal-hazırda çox yükləyirlər. Sarayva Festivalı dedin, bizim yaxın dostumuz Azər tanıyırsan yəqin, onun da filmi Sarayva Festivalına getdi. Amma bu rejissorları heç kimi tanımır, kütlənin çox hissəsi tanımır. Yalnız səni və Taliyə Yüzbəyovu tanıyırlar. Bəs sənin filmlərin nə zaman festivala gedəcək? Qismət, Allah kərimdir, nə vaxtsa gedəcək? Gələn il, nə biləm, bəlkə o bir il. Hansı filmdir səncə festival üçün daha ilerli? Hələ elə film yoxdur ki, festivala geçsin, amma deyilənə görə Lüger festivala düşüb, indi onu da xəbər gözləyirik ki, nə vaxt
master file yollayacaq ola. Hansı festivaldır? Bilmirəm. Qonşu ölkələrdən biridir. Yadımdan çıxıb barədə. Yaxşı, belə sual verin sənə. Bir film çəkirsən, müəyyən dərəcədə yüksək qonorarla aktyorların, operator heyətinin, amma o filmi kütlə bəyənmir və izlənmə sayı 0 dərəcəsindədir. Amma həmin film gedir festivalda yer tutur. Yəni belə düşünək ki, bir tərəfdən sənə ayrılan maliyyə, yəni sponsorlar səni qınayır ki, sən bizə istədiyimiz baxışı vermirsən. Amma sənin özün üçün uğurlu hesab elədiyin və ciddi aləmdən söhbət edirsən, çox uğurlu bir filmdir və gedir hansısa festivalda yer tutur. Həmin zaman nə edərsən yəni? Sponsor onu başa düşməlidir ki, bu festivala gedir. Bu festivaldır, bu kommersiya işi deyil. Festivallarda ümumiyyətlə elə bir elə festival, ümumiyyətlə baxır festivallar və filmə və sən nə çəkmirsən, nə demək istəyirsən, kimə nə çatdırmaq istəyirsən. Əgər mən sırf festival üçün kino çəkirəmsə, bunu hamı əvvəlcədən bilir. Əgər mən YouTube üçün çəkirəmsə nəsə, sponsor da başa düşür nədir, o da bilir ki, mənə müəyyən məbləği verdiyidən sonra məhsulu bir qədər tanınacaq və yaxud onun məhsulundan alıb istifadə edəcəklər. Yəni, biz sponsorlarla görüşəndə biz hər şeyi ətraflı müzakirə edirik və ən azından hansısa proqnozumuz olur. Birinci dəfə deyil ki, biz nəsə eləyirik deyə bizim müəyyən bir bazamız var və biz bilirik ki, mən bunu, misal üçün, bunu çəkimi paylaşsam, bu filan qədər adam baxa bilər. Minimum yarım milyon baxa bilər, nə bilim, 1 milyon baxa bilər. Sponsor hər şeyi öncədən bilir. Ayrı seçkilik dedin, yəni kommersiya və sənət filmləri, bu belədir dünya bazarında da. Çəkdiyin filmlərin hansı kommersiyadır, yəni hansını sənət adlandırarsan? Heç birini, heç birini sənət. Sənət filmi çəkmək üçün nə lazımdır? Yenə də maddiyyat gəlir lazım olur. Yəni, pul lazımdır. Hər şey pul lazımdır. Bu pulu Azərbaycan, belə deyim, Azərbaycan kino studiyasından, Cəfər Cabbarlarından söhbət edir və digər kino sahəsində baxan mütəxəssislər, buna yatırımlar, maddiyyat ayıran insanlar. Onlara yəni nə deyərsən, yəni nə lazımdır ki, bugün Azərbaycan kinosu inkişaf eləsin, söhbət sənət baxımından gedir? İnan, inansınlar. Kimə inanırlarsa, gənc kadrları dəstək dursunlar, pul ayrılsınlar, bilmirəm nə qədər, kim nə qədər istəyirsə və kimin nə qədər pulu gücü çatırsa, pul ayrılsınlar, kinola çəksinlər və inkişaf elətdirsinlər. Bilirəm ki, Azərbaycanda, yəni kino sahəsindən sənə pul ayrılmır dövlət tərəfindən və yaxud da bir növ özəl şirkətlər var, pul ayrılmır. Həmçinin Talih Yüzbəyovada. Bəs bu pullar kimə ayrılır? Ayrılırsa, nə verə bilirlər onun əvəzində? Birincisi, mən heç kimdən pul istəməmişəm ki, mənə ayırmasınlar. Yəni, birincisi, gəlib deyirsəm ki, kənan mənə pul versən, deyirsən, yox, hə, o başqa məsələdir ki, mən gəlib sənə müraciət edim, sən mənə imtina elədin. Mən heç kimə deməmişəm ki, mənə pul ver. Nə vaxtsa təklif gəlsə, oturub danışsaq, razılaşsaq, hə, okeydir. Yəni, mənə talihdir, prinsipi eyni situasiyadır və biz heç kimi ağız açmamışıq ki, bizə imtina eləsinlər, verməsinlər. Amma tanıdığım bir çox yaxşı rejissorlar var, bayaq bir neçəsində adını çəkdim. Onlar dövlətdən, belə deyim, kino studiyadan dəfələrlə yardım istəyirlər, istəyir texnika baxımından olsun, istəyir digər baxımlardan, amma yardım olunmur, dəstək olunmur. Amma onlar öz büdcəsində nəyəsə, haradasa işləyir, maaşını yığır, hansısa filmi çəkir, göndərir festivala, hansısa bir uğur olandan sonra isə gəlib qeyd olunur ki, bu bizim vətəndaşdır, bu belədir, bu belədir. Bayaq dedim ki, inam lazımdır, düzdür. İnansınlar, o pulu versinlər onlara, onlar da yazdıqlar, işləyib öz maaşlarını qoymasınlar ortalığa. Məsələm, inansınlar. İnansınlar cavan kadrlara, yeniliklərə açıq olsunlar, 21-ci əsrlə barışsınlar. Yaxşı olar. Azərbaycan televiziya sahəsindən də söhbət eləmək istəyirəm səndən. Serial bazarı, kino bazarı, söhbət dırnaqarası komediyalardan gedir də. Nə vəziyyətdədir? Özün düzündə dırnaqarası vəziyyətdədir. Kütləyə işləyirlər kimi bir şeydir, amma... Amma bir bayraq var ki, kütlə bunu istəyir, mən bunu verirəm. Kütlə onu istəyir, çünki kütləyə başqa işinə göstərmirlər axı. Kütləyə bir dənə başqa bir şey göstər və məcbur elə, hamı onu göstərsin. Hamı keyfiyyətli bir şey göstərsin kütləyə. Yaxşı şeylər göstərəndən sonra kütlənin seçimi olmayacaq.
Ya oturup bizim kanallara bakmalısın veya ya da YouTube'a girip kütlenin istediği şeyi kütle özü tapacak YouTube'da. Bayağı dediğim gibi bir neçə şəxslər incəsənət sahəsində maraqlanmaq isteyen insanların her zaman maraqlı olub ki, mən necə başlaya bilərəm, nədən başlayayım, necə edeyim ki, Əlixan kimi, Talib kimi məşhur olum, Azərbaycan incəsənətə nəsə verə bilim. Amma bilirik ki, bayağı özündə danışdın ki, divardan başladım, gəldim, inkişaf elədim, qısa metrajlı filmlər, inşallah tam metrajlı filmlər olacaq. Əlixan, Talib kimi olmaqları tövsiyə olunmur, özləri kimi olsunlar, bəs eləyər, inam. Bayağı dediğim kimi, insanda inam olmalıdır. Əgər nəyəsə inanırsanızsa və doğrudan da sən inanırsan ki, nəsə musiqiçi olacağım və yaxud rəssam olacağım, əgər inamın varsa özündə, daxilində, axıra kimi gelir, heç kimi qulaq asma, heç nəyə, yəni, mən indi şablon sözlər deyirəm, standart sözlər deyirəm, heç kimi inanma, heç kimi qulaq asma, heç nəyə fikir vermə. Özüvə inan və axıra kimi get. Həyatda sırtıq olmaq lazımdır. Sırtıq olmasın, gəlib tapdalıb keçəcəklər. Öz iş və qarşı, öz istəklər və qarşı insan hər şeyə hazır olmalıdır və eləməlidir. Okey, oturum yerimdə, mənim işim yoxdur, mənim pulum yoxdur, mənim gücüm, heç kim sənə heç nə borcudur deyil. Sən özün eləməlisən. Qaldır bir yeri. Kino sahəsidir, otur kinolara bax, kinonu araşdır, ssenariləri araşdır. Bax gör, nə filmlər çəkilib, kimlər necə çəkilib, nə tərzlər var. Milyon dənə fikir var və milyon dənə film var. Əgər nəyisə istəyirsənsə, ürəkdən sən 100% ona nail olmalısan. Olmadınsa, o boyda həyat veribsən Allah, onu da hədər yerinə yaşamağın adı yoxdur. Verilişimiz haqqında fikirlərini bildirəsən. Hı-hı. Bir cümləni ifadə edəsən, imza qoysan, əla olar. Səni sevirəm, aşkım. Hı-hı. Hə, imza da. Verilişimizin baş sponsoru Yumuşaq Tekstilə xüsusi təşəkkürümü bildirirəm. Burada sənin üçün iki plastik kart hədiyyə edirlər. Biri 50 manatlıq alış-veriş kartıdır. Biri isə mağazaya yaxınlaşıb mağazanı alırsan və 20% endirimdən və saç düzümümə görə Eyzam oğlu Barber Shop-a şəxsən Fərahim Ustaya xüsusi təşəkkürümü bildirirəm. Aşağıda gördüyünüz nömrələrə zəng vurun, Fərahim Ustanın yanına gedin ki, mənim də Əlixanın da Bərbəri Fərahim Ustadır. Və təşkilatı dəstəyə görə Full Enerjiyə xüsusi təşəkkürümü bildirirəm. Full için, full yaşayın. Sağ olun, əziz tamaşaçılar. Və məkana görə isə Əlixan Rəzəbova təşəkkür edirəm. Buyur. Ofisi verdi bizə, biz çəkilişimizi elədik. Sağ olun. Sağ olun.